Qarın da bu tərəfi olmaya bir balaca ehtiyatsızlıq səni xəstəxanalıq edir. Qubiya necə qar yağdığını Space Xəbərin dünənki buraxılışında göstərdik. Bugün isə məlum olub ki, rayon xəstəxanasında müxtəlif travmalarla üz tutanların sayı artıb. Gün ərzində nə az, nə çox düz 25 nəfər müxtəlif xəsarətlərlə həkimə müraciət edib. Axırıncı iki gündə hava şəraiti dəyişdiyi üçün yollar buzdaşıb. Buzdaşma ilə əlaqədar olaraq bir haradasa mən baxdığım 25 nəfərə yaxın travmatoloji xəstə müraciət etmişdim. Bütün bunlara səbəb isə rayon ərazisindəki şaxtalı havanın yolları, daha dəqiq desək, piyadaların hərəkət etdiyi səkiləri buzlaşdırması nəticəsində baş verib. Yerli sakinlər bildirir ki, yollar qardan təmizlənsə də səkilərin təmizlənməsi nədənsə unudulub. Bu səbəbdən də onlar üçün səkilərdə hərəkət təhlükə yaradır. Səkilərdə hal normal deyil, qarlar təmizlənmir. Bu səbəbdən yolun ortası təmiz olduğu üçün yolun ortası ilə gəlirim. Maşınlar gəlir, sürüşlük maşınlar. Həm də özümüz də yoxdur. Qar yağanda biz ofisiyal keçmək üçün çətinlik çəkirik. Yəni yolların düzəltilməsi yaxşı olur. Belə olan halda sakinlər təkcə özlərini deyil, elə sürücülərin də işini çətinləşdirir. Bu da daha bir təhlükədən xəbər verir. Qışda, qarda maşın sürmək belə çətindir. Biraz da vətəndaşlar yolun ortasına gedib biraz da çətinləşdirir. Səkilər qarla örtülüb, ona görə məcburdurlar yolun ortasına getsinlər. Təmizlənsə, təbii ki, təmizlənsə biz üçün də rahat olar, əlverişli olar. Bəs aidiyyatı qurumun əməkdaşları niyə səkilər vaxtında qardan təmizləmir? Elə sualla Təmiz Quba Mənzil Kommunal İstismar Birliyinə üz tutduq. Qurum rəsmisi tezliklə problemin aradan qaldırılacağına söz verdi. Canlı qüvvə və texnikalarımız hamı səfərbər olunub. Çox küçələr, piyada keçidləri, piyada səkilər təmizlənib və o siz qeyd elədiniz küçələrdə yaxın müddətdə sabaha bir sürü günə öz həllini tapacaq təmizlənib. Qışın sərt üzü hələ qabaqdadır. Ümid edək ki, vəd edilən tədbirlər görüləcək. Emin Vaqifoğlu, Nərgiz Elmanqızı, Space Xəbər, Quba.